Respublikası Baku şahırdamız. Bu kadrlar Daşkent'teki MG5 telekanalında yayınlanan verilişdəndi. Azərbaycanın turizm potensialından bəhs edən proqram jurnalist Manuçehir Qalandarzadə tərəfindən hazırlanıb. Müəllif İçəri şəhərin, o cümlədən Qız Qalası, Şirvanşahlar Sarayı kompleksi və Şirvanşahlar sülaləsi haqqında tamaşaçılara ətraflı məlumat verir. 1078-1079-cu illərdə inşa olunan Məhəmməd Məscidinin, 15-ci əsrdə tikilən Buxara Kərvansarası, 15-ci əsrə aid Mirzə Əhməd Məscidinin də bu ecazkar məkanın təkrarsız memarlıq nümunələr olduğunu deyir. Bildirilir ki, Bakıdakı ən qədim binalar İçəri şəhərdə yerləşir. Paytaxtın bu qədim hissəsi Xivədəki İçankalanın oxşarıdır. Tarixi abidələrlə zəngin olan İçəri şəhərdə də İçankalada da yaşayış mövcuddur. 1748-1806-cı illərdə Bakı və onun mərkəzi olan İçəri şəhər Bakı xanlığının paytaxtı olub. Verilişdə o da qeyd olunur ki, İçəri şəhərin 6 qapısı var. 1977-ci ildə bura tarix memarlıq qoruğu elan olunub. 2000-ci ildə isə Qız Qalası və Şirvanşahlar Sarayı kompleksi ilə birlikdə UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilib. Günel Habir qızı, Mədəniyyət Xəbərləri.